hesap, emostar, nöqtə.net. Əyləndirik biz hər saniyə saat, bütün mənfislərini fikrin dənat. Dərman necə təllərində kent, bax bu da saytımız VAP, emostar.net. Saytımızda baram rəhbər, saytımıza daxil olanlar əylənər. Sevər burada hər kəs bir-birini, emostar.net göstərir bizə sevgini. Yeni-yeni MP3-lər yüklənir, emostar səviyyəli iklə bax fərqlənir. İndi mən deyirəm, bax, rap, rigab, hap, emostar.net. Fantastika, əylənir.